Salam Xatirə. Rita, gördüyüm kimi, gördüyüm qədəriylə sən indi hal-hazırda xəstəxanadasan. Aprelin 27-sinə, 28-sinə keçən gecə erməni təxribatı nəticəsində ümumiyyətlə Azərbaycan tərəfdən neçə nəfər yaralanıb və neçə nəfər xəstəxanada müalicəsini davam etdirir? Buyur, söz səndədir. Xatirə eləsən, qeyd elədiyin kimi 27-sinə, 28-sinə keçən gecə ümumi 9 nəfər xəsarət alıb ki, onlardan ikisi dünyasını dəyişib və dərhal xəsarət alanlar dərhal Ağdam rayon mərkəzi xəstəxanasına gətiriblər. Onlardan bir qismi evə buraxılıb, bir qismi isə hal-hazırda xəstəxanada müalicəsini davam etdirir. Bizə daha ətraflı məlumatı, ümumiyyətlə bu xəstələrin vəziyyəti ilə bağlı daha ətraflı məlumatı Ağdam rayon mərkəzi xəstəxanasının poliklinika şöbəsinin müdiri Bəhram Qurbanov çatdıracaq. Salam, doktor. Salam, mən də hər kəsi salamlayıram. Məlumunuz olduğu kimi, son günlər bütün cəbhə boyu ermənilərin təxribatı davam edir. 27-sindən, aprelin 27-sindən 28-sinə keçən gecə xəstəxanamıza 9 yaralı daxil olmuşdur. Yaralılar Ağdam Mərkəzi Rayon Xəstəxanasının təcili yardım maşınları ilə daxil olmuşdur. Yaralılardan biri yolda gələrkən politravma diaqnozu ilə, kəskin daxili qanaxma ilə dünyasını dəyişmişdir. Digər bir yaralı döş qəfəsinin qəlpə yaralanması, ağciyərin cırılması diaqnozu ilə daxil olub, əməliyyat olunmuşdur. Hal-hazırda vəziyyəti orta ağırdır, stabildir. Digər bir yaralı, ağır yaralı vəziyyəti nəzərə alaraq hospitala yerləşdirilmişdir. Lakin orada əməliyyat olunmasına baxmayaraq, dünən artıq o da bizim xəstəxanaya köçürülmüş və burada dünyasını dəyişmişdir. Bundan başqa, 3 yaralı hal-hazırda xəstəxanada müalicə alır. 3 yaralı ambulator şəraitdə müalicə olunmaq üçün evə yazılmışdır. Digər 3 yaralı Bərdə müalicə diaqnostika mərkəzinə təxliyə olunmuşdur. Hal-hazırda bu xəstələrin durumu necədir, vəziyyəti necədir? Hal-hazırda xəstələrin vəziyyəti, bir gördüyünüz kimi bu xəstədir. Xəstənin vəziyyəti orta ağırdır, stabildir. Digər 2 xəstə kafi vəziyyətdədir. Bu günlərdə Ağdam Səhiyyə Şöbəsinin həkimləri çox səfərbər olmuşdur. Hamı yüksək əhval ruhiyyə ilə xəstələri qəbul etmiş və ilkin tibbi yardımı yerində göstərmişdilər. Eyni zamanda rayon rəhbərliyi, bütün rayon icra başçısı başda olmanın bütün rayon rəhbərliyi bizlə birgə olmuşdur. Hər tərəfdən dəstək almışıq. Təşəkkür edirəm, doktor. Biz xatirələ, xəstənin özündən də soruşaq. Özünü necə hiss edirsiniz? Salam. Salam. Özünü necə hiss edirsiniz? Özümü yaxşı hiss edirəm. Adam familiyam Məmmədov Elnur, Poloğlu, 1978 təvəllüdəm. Evdən məhlədə çıxaraq məhliyə, açıq parçasını eşitib çıxaraq və bizim pay torpaq məhlədə olduğumuza görə məhlə pay torpağımıza düşmən atıldı və topdan yaralandım. İki yerdən yaralandım, bir sol tərəfdən qavrqamın altından və biri arxa hissədən, kürəyimdən, bomba tərəfdən oradan yaralandım. Əməliyyat oldum, sağ olsun bizim həkimlərimiz qoymadı, çox əziyyət çəkəm. O əməliyyatımı başa vurarından sonra tam rahat oldum. Sağ olun, Allah şəfa versin sizə. Xatirə, hələlik məndən bu qədər.